ki, burada oturayım, gelin ben. Ayağım. Qaşığın dedi, qoyuram yanına, başlayan yani, uşağın sudur qası tutan kimi tez bunu sağlam ağzına, dilini aşağı eləyirəm ki, qatdələnər gedər, uşağı boğulub ölər. Öyəyim ağrı, bir tövbədənim. Əvvəl tok vurur bana. Valla bu yaxşı dolanırdı. Qız Məryəm 11 aylıq. Bilmirəm yeməyə verim, bilmirəm bunlara platit edeyim. Qalmışam bərin içində. Valla. Işıq pulu nə adı yığılıb orada qalıb. Pulum yoxdur, ödeyim ora. Gəl işıqımı kəsicə elə qalacam qaranlıqda. Keçmişəm, xaric eləmişəm ki, valla imkanım yoxdur da. Keçmişə xəstədir, qaranlıqda qalmaz. Mənim də ayağım xəstədir. Qaranlıqda yıxılarım təfəssüsdə yerə. Bayram olandı gətirilən mənim üçün, indi 2000 qılpın mənimə çıxır gətirir mənim üçün, mən də doğum. Xalalarıma gedib deyirəm, xalalarıma deyirlər ki, həllələ olmasınlar. Ayrıq.